sevgi reklam şirkəti deyil. Hər hündür binada sərgiləyəsən. Sən sevirəm sözün deməklə olmaz, qəlbinə bir ömür həkk eləyəsən. Sevgi bilirsən, nəyə bənzəyər? Heç gözləmədiyin anda bir işıq gələr, o şaxta, o ayaz qış ayında. Qar aldım, baş qaldırım, çiçəyə bənzər. Heç kəsi sevməmişdim sənin kimi. Sevdim səni yavaş-yavaş. Əsl sevən necə sevir bilirsənmi? Səni sevdim qar üstündə yamaqda quş kimi. Səni sevdim qar üstündə yamaqda quş kimi.